Hər vaxtınız xeyir. Biz yenidən görüşünüzə gəldik. Yaxın əyləşin. İdman gimnastikadan başlayır efirdədir. Küçük bir aileyle çıktık biz bu yola. İller boyunca asan olmayan bu yolda sıralarımıza yeni gimnastike sevenler koşuldu. İndi isə biz daha böyük və daha inamla irəliləyən bir ailəyik. Əlbəttə ki, gimnastikamıza olan mehriban münasibətin sayəsində. Qrup hərəkətləri üzrə Azərbaycanın milli komandası Paris Olimpiadasında inamlı və əsrarəngiz çıxışları ilə yadda qaldı. Gimnastlarımız dünyanın bir çox ölkələrini qabaqlayaraq bizə final həyəcanı yaşatdı. Ötən olimpiyat siklı 3 il oldu, amma biz bu uğra 5 ildə hazırlaşırdıq. Artıq 5 ildir milli komandada çalışıram, biz bu məqsədə doğru addımlayırdıq. Tokyo olimpiyadasında biz finala çıxa bilmədik, lakin Parisdə buna nail olduq. Hətta 5-ci yerə də yüksəldik. Fəxri kürsüyə yüksələn komandaların uzun illər həm gimnastika, həm də qrup hərəkətləri üzrə zəngin ənənələri var. Biz yenicə inkişaf etməyə başlamışıq, ona görə də hər şey qaydasındadır. Parisdə əldə etdiyimiz uğurda bizə dəstək olan bütün insanların əməyi var. Azərbaycan Gimnastika Federasiyasında çalışan hər bir əməkdaşa təşəkkür edirəm. Bizim gözəl rəhbərimiz Mehriban xanım Əliyevaya minnətdarıq. Gimnastlar üçün ən yüksək şərait yaradılıb. Peşəkar heyətimiz daim gimnastların uğuru üçün əməyini əsirgəmir. Parisdəki uğurumuzda federasiyanın hər bir əməkdaşı. Bizim məqsədimiz böyük idi. Bizim ilk öncə məqsədimiz finala vəsiqə qazanmaq idi. Əlbəttə ki, bu bizdə alındı. Finalda isə dediyim kimi, yəni bu olimpiya oyunlarıdır, yəni hər şey ola bilərdi. Amma bizim ən əsas məqsədimiz kompozisiyalarımızın ikisini də təmiz çıxış etməkdir və elə də alındı. Biz 5-ci yerdə nəticə oldu. Əlbəttə ki, tarixi nəticədir bildiyiniz kimi, indiyə kimi ən yüksək nəticə olimpiya oyunlarında bu nəticə oldu. İlk öncə Azərbaycan Gimnastika Federasiyasının prezidenti Mehriban xanım Əliyevaya çox təşəkkürümü bildirirəm. Çünki gördüyünüz kimi o bizi sosial mediada paylaşdı və bizi xoş sözlərlə təbrik elədi. Bütün Azərbaycan Gimnastika Federasiyasının işçi heyətinə, bizim həkimlərimizə, məşqçilərimizə, məşqçim Siyana Vasilyevaya dərin təşəkkürümüzü bildiririk. Olimpiya oyunlarında Azərbaycan demək olar ki, tribunan yarısı sadəcə Azərbaycan idi və bu da onu göstərir ki, biz çox böyük və güclü komandayıq. Ona görə hər kəsə təşəkkür bildirəm. Komanda olaraq biz bizim üzərimizə düşən məsuliyyətin üstündən yaxşı gəldik. Biz finalda 2 dəfə səhvsiz çıxış elədik. Digər komandalara nisbətən bu daha yaxşı stabil nəticəni göstərir. Artıq hakimlər bizi daha güclü komandaların sırasında sayır. Və mən çox şadam ki, biz olimpiyadadan tarixi bir nəticə ilə geri döndük. O qədər insanın zəhməti var ki, onların dəstəyi, diqqəti olmadan biz bəlkə də bu qədər cavabdehliyin üstündən tək gələ bilməzdik. Buna görə hər kəsə təşəkkürümü bildirirəm. Gimnastlarımız gələcəkdə də Azərbaycanı layiqincə təmsil edəcək. İnşallah 2028-də Los Angeles Olimpiya oyunlarında mən ümid edirəm ki, əgər məşqlərimiz yaxşı getsə və əgər bu plankı get-gedə artırsaq, ümid edirəm ki, Los Angeles-da medal artıq olar. Hələ tam qərar verməmişəm, amma böyük ehtimal artıq mən idmançı kariyerimi yekunlaşdıracağam. Əlbəttə çox vaxt olur ki, istirahət edəndən sonra fikir dəyişilir. Ona görə hələ yəni tam olaraq bu haqda açıqlamıram.
Yenə də istirahətdən sonra daha dəqiq qərarımı bildirəcəm. Mən hər zaman idmançı olaraq çalışmışam ki, ölkəmə bacardığım qədər müsbət bir şeylər gətirim, ölkəmin adını layiqincə təmsil edeyim və indi də istəyərdim ki, özümdən kiçik gimnastları öz təcrübəmə ötürüm. 10-12 il bundan qabaq mən heç fikirləşməzdim ki, mən burada 2 dənə olimpiyadan iştirakçısı, finalçısı, tarix yazmış bir idmançı kimi dayana bilərəm. Ona görə əgər arzularınız, məqsədləriniz varsa, onların ardınca gedin. Əziyyət çəkin, heç vaxt çətinliklərdən qorxmayın, çünki heç bir çətinlik yerdə qalmır. Qeyd edək ki, Parisdə 5-ci yer bədii gimnastika üzrə qrup hərəkətləri komandamızın indiyə qədər olimpiyadada əldə etdiyi ən yüksək nəticə oldu. Paris 2024 yay olimpiya oyunlarında tarixi nəticə göstərən bədii gimnastika üzrə qrup hərəkətləri komandamız azyaşlı gimnastlarımıza ilham mənbəyi olması üçün xüsusi görüş, avtoqraf sessiyası təşkil edilib. Komandamız kiçik gimnastların bütün suallarını böyük həvəslə cavablandırıb və avtoqraflar imzalayıb. Paris Olimpiya oyunları başa çatdı. Batut gimnastikasında Selcan Mastova Kairasın birinci, bədii gimnastikada Zöhrə Ağamirova isə ikinci olimpiyadada iştirak etdi. Nəticə göstərdi. Здравствуйте, меня зовут Валерия Ротобильская, и я представительница сборной Латвии по спортивной гимнастике. Я была в Баку 2 раза на Кубке мира. Ну, к сожалению, в Латвии конкуренции такой нет, поэтому и приходится ездить на сборы разные. Я провожу уже тренировочные сборы за несколько дней, но, к сожалению, у меня есть проблемы со здоровьем, и я не могу тренироваться в полную силу, делать элементы, поэтому только пока подкачка. Но мне уже это дал большой плюс. И когда я приеду, я уверена, что я не потеряю свою форму. У меня уже здесь есть лучшая подружка. Мы в прошлом году на чемпионате мира с ней познакомились, на занятии Мурова. Вот. У нас была такая мечта тренироваться вместе. На нашем любимом бревне, вот, и сбылась мечта наша. Ну, здесь девочки посильнее, тренер тоже очень хороший, но есть куда равняться. Когда я впервые прилетела в Баку, мне очень понравился здесь город. Нас тоже возили по экскурсиям, и вот сейчас, когда я сюда прилетела, меня тоже и на море успели свозить, и я в городе погуляла, в центре. Очень все красиво, люди доброжелательные. Ну, в любом случае, мне эти тренировки дали только положительные и эмоции, и все физическое. Вот, поэтому я не расстраиваюсь из-за того, что я пока не могу тренироваться в полную силу. Если у меня был месяц до этого, что я прям сидела и плакала уже от того, что у меня целый год был в травмах, и я так особо ничего не могла делать, то сейчас я уверена, что я смогу восстановиться и начать с нового листа, вот, ездить на соревнования, и надеюсь, что попадать в финалы и дальше больше. Я просто в шоке, когда я увидела. Очень красивый, такой яркий, большой, новый. Ну, для меня это прям что-то. Таких возможностей, в таких возможностях я еще не тренировалась ни разу. И да, я очень хочу еще раз приехать сюда, когда я уже смогу в полную силу тренироваться, чтобы прям стать сильнее. –
Payızdə Bakı daha bir beynəlxalq yarışa ev sahibliyə edəcək. Bu dəfə timcim üzrə 15-ci Avropa çempionatı paytaxtımızda keçiriləcək. Azərbaycan paytaxtı yenidən gimnastika sevərlərin diqqət mərkəzlərindən birinə çevriləcək. Oktyabrın 16-dan 19-una dək Bakıda ilk dəfə olaraq Team Gym üzrə Avropa çempionu keçiriləcək. Bu, 3 alət üzrə çıxışları əhatə edən komanda yarışıdır. İştirakçılar Team Gym xalçası, akrobatika cığırı və mini batut üzərində bacarıqları nümayiş etdirəcək. Avropa qitəsinin ən yaxşı komandaları Milli Gimnastika Arenasında çempion titulu uğrunda mübarizə aparacaq. Xatırlaq ki, Team Gym Azərbaycanda 2018-ci ildən inkişaf etdirməyə başlanılıb. Bugün ölkəmizdə gimnastikanın bu növü üzrə həm peşəkar idmançılarımız, məşqçilərimiz, həm də hakimlik korpusu nümayəndələri var. Team Gym-də qələbə qazanmaq üçün fərdi bacarıq və səriştələrdən əlavə uğurlu komanda işi də vacibdir. Burada qalib psixoloji, eyni zamanda fiziki cəhətdən hazır olan şəxslərdir. Artıq 14 ölkənin nümayəndələri Avropa çempionatında iştirak etmək üçün qeydiyyatdan keçib. Milli gimnastika arenasında Çexiya, Danimarka, Avstriya, Estoniya, Finlandiya, Böyük Britaniya, İslandiya, İtaliya, Lüksemburg, Niderland, Portugaliya, Norveç, İsveç və təbii ki, yarışın ev sahibi komandası idmançıları çıxış edəcək. Bakıya 268-i böyüklər və 230-u yeniyetmələr olmaqla ümumilikdə 498 idmançı gələcək. 28 hakim çıxışlara qiymət verəcək. Я Мухамеда Варано, тренер национальной сборной Узбекистана в групповых упражнениях. Мы уже не впервые здесь, в Баку, на учебно-тренировочных сборах. Обычно мы приезжаем сюда перед серьезными соревнованиями, потому что здесь очень хорошие условия для художественной гимнастики. И мы всегда благодарны Федерации гимнастики Азербайджана за гостеприимство и за дружбу с нашей страной. Обстановка положительная, все очень дружелюбные здесь, и мы всегда очень благодарны вашему народу и вашим тренерам, гимнастам, руководителям федерации. Я могу сказать одно, что это одни из лучших условий в мире для гимнастики в целом. Здесь не только база для художественной гимнастики очень хорошая, но и для спортивной гимнастики, и условия просто замечательные. Мы очень любим старый город. Девочки в этот раз никуда не выходили, потому что мы готовимся к серьезным стартам и стараемся их не отвлекать на город, да, так скажем. А мы с удовольствием посетили много ваших мест, достопримечательностей. Очень любим Баку. Verilişimizin bu dəfəki qonağı judo üzrə dünya, Avropa və artıq Olimpiya çempionu Hidayət Heydərovdur. İdman gimnastikadan başlayır verilişin bu dəfəki qonağı 2024-cü il ərzində bütün titullara sahib çıxan ulduz idmançımızdır. Söhbət judo üzrə dünya, Avropa və Olimpiya çempionu Hidayət Heydərovdan gedir. Əvvəlcə Hidayəti böyük qələbə münasibəti ilə təbrik edərək ondan təəssüratlarını öyrəndik. Mən orada qələbə qazananda da döşəkdə belə ayağa duram, şaka çıxıram. Deyirəm ki, mən Olimpiya çempion oldum. 3 gecə, 4 gecə yata bilmədim. Sonra fikirləşdim ki, yox, mən çempion olmuşam. Azərbaycanda 2 dəfə çempion yoxdur. Onu da mən judoda eləyəcəm. Yəni təzədən məqsədim yarandı ki, 2 qat olmalıyam. Karyerası ərzində Milli Gimnastika Arenasında keçirilən Böyük Dəbilqə turnirində 2 dəfə qalib adını qazanan Hidayət məhz bu kompleksdəki dünya çempionatında bürünc medala layiq görülüb. Odur ki, ona doğum məkana çevrilən arenanı yaxşı tanıyır. Çox arenalarda olmuşam. Tokyo'da, ən gözəl yerlərdə Tokyo'nun arenasında olmuşam, Paris'in arenasında olmuşam.
Bu arenada mənim üçün çox xatirələr olub. Mən burada ilk dünya medalımı buradan götürmüşəm, dünya üçüncüsü olmuşam. Bu arena çox gözəldir. Yəni, Paris kimi yerdən heç də dala qalmır, burada da özümü doğma hiss edirəm. Olimpiya şempionu cüdoda gimnastika elementlərinin olduğunu söylədi. Az yaşlı indi uşaqları birinci gimnastikaya qoyurlar, sonra da cüdoda məşğul olurlar. Ona görə mən hiss edirəm ki, tək mən yox, indi gələcək nəsildə, məsələn, bu arenada yarışlara çıxanda doğma gələcək, çünki hər şey gimnastikadan başlayır. Bədən gimnastik olmasa, yəni cüdoda məşğul ola bilmərsən. Ona görə bizim onsuz da kimono məşqləndir, azmikaya başlandır, gimnastika hərəkətlər olur. Şempion hətta yarışlarda akrobatika fəndlərindən istifadə etdiyini də bildirdi. Nə qədər olub ki, özüm də elə akrobatik fəndlən çıxmışam, özümdən asıl olmayıb, amma olub ki, akrobatik fəndlən çıxmışam. Hidayətin fikrincə, gimnastika həm idmandır, həm də incəsənət. Mənim fikrimcə həm incəsənətdir, həm də idmandır, çünki orada muzikanı hiss edirlər, yaşayırlar və bu ona incəsənətliyi göstərir. Sonda qonaq Azərbaycan gimnastika ailəsinə uğurlar arzuladı. Gimnastikaya mən izləyirəm, fərdi gimnastika izləyirəm, o lentlərlə olan, topla olanlar, onlar çox xoşuma gəlir. Gimnastikada məşğul olanlara onu demək istəyirəm ki, onlara uğurlar arzulayıram. İnşallah bu olimpiyadada 5 oldular. Gələn olimpiyadada daha medallara inşallah medal sıralamasına girsinlər. Ən azından yəni mənim verdiyim rezultatda təkrar arasınlar. Çünki çox istəyərdim, çox gözəl idmanlardır ona görə. İdman gimnastikadan başlayır. Bu bizim yayda sizinlə son görüşümüz oldu. İstənilən fəsildə idmanla məşğul ola bilərsiniz. Sağlamlıq üçün idman vacibdir. Unutmayın ki, idman gimnastikadan başlayır. Sevinsin her bir anam.